Prezident İlham Əliyev Ağcaqəbədi rayonunun Mingəç çevir stansiyası, Mingəç çevir, Bəhrəmtəpə, 109 km, Afşar Salmanbəyli, Aşağı Afşar, Xocavənd avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla 14 min nəfər əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən Mingəç çevir stansiyası, Mingəç çevir, Bəhrəmtəpə, Afşar Salmanbəyli Aşağı-Afşar-Xocavənd avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölüşünün 1.1.9-cu yarım bəndində göstərilmiş 13.6 milyon manat Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılır. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin edəcək. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələcək məsələləri həll edəcək.